19-cu məsələ. Niyyəti qırmaq. Niyyəti qırmaq məsələsi. Niyyəti qırmaq nədir? Kim ilk sözdən başa düşdü bu sözü? Niyyəti qırmaq. Kim başa düşsə halal olsun ona. Hə Samir, bismillah, Samir. Niyyəti qırmaq nədir? Necə dönür insan? qoymaqdan ki, kişi niyyət niyə diri çıqır oruç tutacaq? 15 Yoq, qardaşım. Niyyəti qırmaq deyəndə nə qəsd edilir? Səhər eləmişəm, oruç tuturam. İftarə qədər niyyət akt saxlanılmalıdı yoxsa yok. yox? Zöhrdə, əsirdə yaxud gündüz, günorta niyyəti qırdım. Yəni özüm özümdən cəz özüm özümdə cəzm ilə qərar verdim ki, açdım orucumu. Heç nə içməmisən, heç də yeməmisən. Niyyəti biyandırdım. Orucu deyiləm. Bütün alimlər ittifaq ediblər ki, oruc batildir. Heç nə yeməsə belə. Niyyət çünki deyirlər ki, vacib olan niyyəti iftara qədər datmaqdır. Niyyəti iftara qədər saxlamaqdır. Madəm ki saxlamamısan, gücün çatmayıb yolda qırmısan niyyəti, deyirlər ki, oruc batildir. Dörd məsələ alimən dördü də bu görüşün üzərindədir. İkinci sual: Tərəddüd edir ats batsmayım. Yəni niyyəti qırım yoxsa yox. Və belə olur hərdən gəlir subhanallah. Qırım yoxsa. Yox. <coughs> Hava isti idi, qardaş məsələn günün altında işləyir. Qırım yoxsa yox niyyəti. Alim nə deyirlər ki, tərəddüd pozmur orucu. Cəzm ilə niyyət qırılanda pozulur oruc. Başa düşüldü? Bu müasirlərdən Şeyx İbn Səymi və Şeyx Albani bu görüşün üzərindədir. Hansı görüşün? Tərəddüd orucu ə e, e, tərəddüd harda niyyəti qırmaqda tərəddüd edir hələm qırmayıb cəzimlə dayandırmayıb amma tərəddüd edir bu orucu batil etmir